üz şərəfli ölümü ilə əbədi yaşayanlar var. Eyniylə özünü vətən uğrunda səfər edən şəhidlərimiz kimi. Onlardan biri də həyatının baharında şəhidlik məqamına ucalan Cavid Caparovdur. Vətən sevgisi, məhəbbəti, daxilindəki döyüş azmi və cəsarəti onu könüllü şəkildə öncəpiyə apardı. Döyüşlərdən şəhid olmamışdan bir həftə öncə zəxr vurmuşdu arada üzdə çoxdu. Səhvora bilmirdilər. Beş dəqiqəlik zəhmət də biz də an ayıq narahat olurduk ki, heç olmasa bir kəlmə desinə ki, yaxşıyam, narahat olmayaq da biz də. Həmo bilirdi ki, müharibə gedir, ölüm var, tutun var. Zəhfurmuşdu. Dedi, "Allah, yuxuda görmüşəm ki, şəhid olmuşam." Ağlıq oğlumdan dönməyəcəyəm. Biz ata oğluna dost olmuşuq həyatda. Təəssüf edə bilərəm ki, yarazam yoxdur. Səlladım, yanımda yoxdur. Hər dəfə də zəngindən halıq hiss edirəm izonu. Ona fəxr edirəm. Allah bütün şəhidlərə rəhmet eləsin. Bu gün onu sevənlərin xatirələrində sevgi ilə, hörmətlə yer alır. Onun ərim üçün danışmaq çox çətindir. Allah nə qədər. Mən çağırdım çox fəxr eləyirəm cəsur qəhrəmanlarımızın hamişə bizə dəyildi ki torpaqlarınızınla gedib biz alacağıq. Belə getdi biz bu yolla da keçdi getdi. O gülərüz siması, məhriban və qayğıkeş münasibəti, səmimiyyəti, dostluqda sadiqliyi ilə yadaşlara həkk olub. Qısa zamanda ön cəfədə çiyin-çiyinə vuruşduğu əskər yoldaşları ilə qurduğu əbədi bağlılıq kimi. Cavid də samlı müddətdə özünü həqiqətən sözün həqqi mənasında, yəni kərfə layiq insandır. Orda döyüşəndən hər bir biri gitdir əscardır. Hər bir biri qəhrəmandır. Cavid bir möcüzəvi nəticəsində oldu. Həqiqətən bir möcüzəvi nəticə. Hə, həmin vaxt 13 nəfər bizim yaralarımız oldu, bir şəhidimiz oldu, zabitlərdən də yaralananlar oldu. İnanın ki bu bir qismətdir. Bu günləri Cabbarzadə Cavit haqqında danışmaq mənim üçün həm ağırdır, həm də xoşdur. Dövlət şəraitində ağır tapşırıqların hansını verilsə, birinci növbədə çalışırdı ki, o özünü qabağa versin. Mən onun laqətsini edirəm. Cavitdən geriyə qalan şəkilləri, əşyaları, onunla dolu keçmiş və bir daha yaşanmayacaq gələcək üçün tökülən göz yaşlarıdır. Eyni ilə vətən üçün etdiyi əvəzsiz fədakarlıq və yüksəldiyi şəhidlik zirvəsi kimi. Biz zabitlə ən birinci gündən bir yerdə olmuşuq. O səncərdə hamımız var idik. Cəlavidə səncərdə vuruldu. Onu çox sevirik. Onun hər yerdə fəxr edirik, danışırıq, danışacağıq. Yaşa dağıyıq onu həmişə. Azərbaycanın qəhrəmanı Mərd oğullarının torpaqlarımızın mütövlüyü uğrunda apardıqları mübarizə, qazandıqları qələbə vətənpərvərliyin ən gözəl təcəssümü və gələcək nəsillərə ötürdüyü dəyərli nümunədir. Nə qardaşım, həmən qardaş kimi özümün mənzə əzizdir. Mən varışma fəxr eləm. Cəmiyyətbə qardaşım var. Qardaşım şəhər olmadan bir günə, bir günə, 2 gün öncə mən zəng edədir. Sizə xal nə vaxt olmaq gələcəm? Əgər həqiqətən düzdür, ana üçün ağrıtdı. Kim elə var amma. Həqiqətən məşəbbəl övladımız. Bizim özündə bucaqtı, bizim də başımızı ucay elədi. Pizuli istiqamətində gedən döyüşlərdə şəhid olan Cavid neçə neçə oğullarımız kimi bu gün bir ailənin deyil, bütün Azərbaycanın övladıdır. Şəhid varsa torpaq da var, vətən də. Şəhidlərə ölüm yoxdur vətənda. Natavan Abbaslı, Cəmil Şirinbəyli, Zaur Hacımov, Səhər Çağa.